Ölümünü səhnələşdirən dərəlduzluqda təqsirləndirilən MTK direktoru Rafət Qəniyevin son məhkəməsi keçirilib. Bakı Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədri ilə baş tutan prosesdə ona hökm elan edilib. Hökm əsasən təqsirləndirilən şəxsə qarşı irəli sürülən cinayət məcəlləsinin 313-cü maddəsi üzrə cinayət məsuliyyətinə cəlb etmə müddəti keçdiyindən həmin maddə üzrə cinayət təqibinə xitam verilib. Yekun olaraq təqsirləndirilən şəxs 8 il müddətinə azadlıqdan məhrum edilib. Qəniyev Rafət, Rafiq oğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.3.2, 308.2 və 313-cü maddələrinə təqsirləndirilən şəxsə dair cinayət işinə açıq məhkəmə iclasında baxaraq 2 yekun akt qəbul edir. Deməli, məhkəmənin qərarına əsasən təqsirləndirilən şəxsə qarşı irəli sürülmüş 313.3-cü maddə ilə cinayət məsuliyyətinə cəlb etmə müddəti ötdüyündən dövlət tanısının ittihamdan imtinası qəbul olunub və həmin maddə üzrə icraatı xitam verilir. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3 və 66.4-cü maddələrinə əsasən təyin olunmuş əsas qərarlı cəzalar qismən toplanmaq yolu ilə Qəniyev Rafət Rafiqoğlu qəti olaraq 2 il müddətinə dövlət və yerli özündəki orqanlarda rəhbər vəzifə tutmaq hüququndan məhrum edilməklə 8 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Qəniyev Rafət Rafiqoğlu ona təyin edilən cəzaları ümumi hökm icraçısının məsələsinin Xatırladaq ki, ötən prosesdə prokuror Ziya Mansurov təqsirləndirilən şəxsin 11 il müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. İttihama görə 25 noyabr 2021-ci ildə Sabirabad rayon prokurorluğuna rayonun Bulduq kəndi ərazisində yolun kənarında yanmış avtomobildə sümük qalıqlarının aşkar edilməsi barədə məlumat daxil olub. İlkin araşdırma zamanı müəyyən edilib ki, Sabirabad Qaragünəy yolunda yanmış vəziyyətdə olan avtomobil 1980-ci il təvəllüdlü Rafət Qəniyevə məxsus olub. Avtomobildən aşkar edilmiş sümüklərin Rafət Qəniyevə məxsus olub olmamasını müəyyən etmək üçün məhkəmə tibbi kriminalistik və məhkəmə genetik ekspertizası təyin edilib. Aparılan çoxsaylı araşdırma tədbirləri ilə Rafət Qəniyevin ölmədiyi, direktor olduğu Kaspiyan İnşaat MB MTK-ya məxsus Bakı şəhərində yerləşən binanın mənzillərinin satışında dərəduzluq əməllərinə yol verdiyi üçün cinayət məsuliyyətindən yayınmaq məqsədilə qəsdən yandıraraq içərisinə mənşəyə bilinməyən heyvan sümüyü atmaqla yanıb ölməsi görüntüsünü yaratması müəyyən edilib. Rafət Qəniyevin olduğu yer müəyyən edilərək saxlanılıb. Müəyyən edilib ki, Rafət Qəniyev Yasamal rayonunda yerləşən mağazalardan birinə gələrək özünə məxsus şəxsiyyət vəsiqəsi ilə televizor alarkən tutulub. Rafət Qəniyev barəsində Cinayət Məcəlləsinin 178.2.3-cü, yəni külli miqdarda dələduzluq törətmək maddəsi ilə ittiham irəli sürülüb. Orxan Rasifoğlu, məhkəmə xəbərləri.